Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyə olan şəxslərə Bakı və bölgələrdə daha 100 mənzil və fərdi ev verildi. Bakıda mənzillərin təqdim edilməsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov, Xaçmaz rayonunda isə fərdi evlərin verilməsində Nazirliyin aparat rəhbəri Fuad Musayev iştirak etdilər. Kul arzında bu 100 mənzillə birlikdə artıq 100 mənzilin və fərdi evin verilməsi həyata keçirilir və bu da sevindirici haldır ki, cənab prezidentin tapşırığı ilə ən əvvəlində il arzında 1500 mənzilin və fərdi evin verilməsi nəzərdə tutulurdu. Bu proqram vaxtında həyata keçirilir. İndiyədək müharibədən sonra, vətən müharibəsindən sonra bu konsinqentə 5000-dən çox mənzil və fərdi evlər verir və biz sevinirik ki, bu həssas təbəqələrin müxtəlif sosial dəstək tədbirləri uğurla davam etdirilir. Tədbirdə həmçinin şəhid ailələri və müharibə iştirakçılarının sosial təminatının gücləndirilməsi, məşğulluğun təminatı, reabilitasiya xidmətləri ilə əhatə olunmaları və digər istiqamətlərdə həyata keçirilən ardıcıl dəstəy tədbirlərindən də bəhs olundu. Bakıda və 15-ə yaxın rayonunda verilən mənzil və fərdi evlərin açarları sahiblərinə təqdim olundu. Şəhid ailələrinin üzvləri və müharibə ilə əlaqədar əlilliyə olan şəxslər daim diqqət və qayğı ilə əhatə olunduqlarına, bu gün yeni mənzil və fərdi evlərlə təmin edildiklərininə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını ifadə etdilər. Bu gün sağ olsun mənim prezidentim. Sağ olsun dəmiri yumruq prezidentim. Bizi evlə təmin elədi, çox sevindirdi bizi. Dünən bizə zəng olanda inanırsınız, sevincinin həddi hüdudu olmadı. Cəsur balam, bu gün mənimlə öz evinin açarını götürməyə gəlib. Mən bu agentliyə əziyyəti olan hər bir kəsə öz təşəkkürümü bildirirəm qızı. Çünki həqiqətən sevincli idi. Hər şeysiz ötüşmək olur, evsiz ötüşmək çox çətindi. Qeyd edək ki, yeni verilən mənzil və fərdi evlər də daxil olmaqla, postmuharibə dövründə 5100, bu il 600 ümumilikdə isə ötən dövrdə 13900 mənzil və fərdi ev şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyə olan şəxslərə təqdim olunub.